Basit, açan, genişlədən, bollaşdıran. Qovulmuş şeytandan Allaha sığınıram. Rəhman və Rəhim olan Allahın adı ilə. Allah yolunda yaxşı borc verən kimdir ki, onun mükafatını qat-qat artırsın. Allah daraldar, genişlədər. Siz onun hüzuruna qaytarılacaqsınız. Allah özünə iman edən, ürəkdən itayət edənlərə dünyada maddi və mənəvi bolluq, genişlik verir. Onların qarşılarındakı çətinlikləri açır. İman edənlər qarşılaşdıqları hər cür çətinlikdə, darlıq və xəstəlikdə yalnız Allaha sığınırlar və onu vəkil edirlər.